Hamiləlik zamanı hematoma nədir? Hamiləlik zamanı hematoma, bu ciftin və yaxud da gələcək formalaşacaq ciftin, yəni xoriyonun arxasında yığılmış qan toplantısıdır. Bu nə zaman baş verir? İlk trimestrdə, yəni ilk 3 ayda gələcək cift olan xoriyon adlandırılan qişa pozulduqda, soyulduqda arxasına qan toplanır və buna hematoma deyirik. Eynən 2-ci, 3-cü trimestrdə cift soyularsa uşaqlığın daxili qatından arxasına qan toplanır və buna da hematoma deyirik. Bu hematoma təhlükəlidirmi? Bəli, çox təhlükəlidir və zamanında aşkarlanıb müalicəsi getməlidir. Əgər ilk trimestrdə, yəni ilk 3 ayda biz hematoma aşkarlayırıqsa hamiləlik dönəmində, bu hematoma müalicə olunmazsa hamiləliyin inkişafdan qalmasına və spontan düşüklərə, yəni öz-özünə düşüyün başlamasına səbəb ola bilər. İkinci və üçüncü trimestr zamanı hematoma baş verərsə, bu döyülün kəskin hipoksiyasına, yəni oksigen çatışmazlığına və ana bətnində boğularaq, asfiksiya olaraq ölməsinə gətirib çıxarda bilər. Ona görə də, əgər hematoma diaqnozu qoyulubsa, hematoma ultrasəs müayinəsində izlənilirsə, mütləq şəkildə həkimin təyinatları vaxtı-vaxtında yerinə yetirilməlidir.